Afak kızım sen. Eləmişəm, əcəb eləmişəm. Qarışma da mənim həyatıma. Özü elə aparırsan ki, elə bir birinci dəfədə içki adam görürsən. Deyirsən, yadından çıxıb, papağın səhərə yaxın içkili gəldiyi günlər. İçkinliklə boğulurduq evdə. İndi nə oldu, ürəyin götürmədi? Deyir, qonaq da gətirmişəm də, bir gün qalacaq, səhərdə gedəcək, nə var burada? Nə? Nə danışırsın? Heç bir saat da qala bilməz, rəqdən onu evdən getsin. Heç yerə getməyəcək, sənin də xoşun gəmir, otur burada. Of, sən məni öldürmək istəyirsən, hə? Sən məni öldürmək istəyirsən? Tanımadı adam getirmişsən evə, qonun qonşu görsən nə deyər, hə? Nə düşünürlər haqqımızda? Qonşu, yine dərdimiz qonşu oldu, hə? Bəs atam bizi bura atanda, bir gün gələndə, iki gün gəlməndə, qonşu nə deyər demirdin, hə? İndi nə oldu? Öz həyatımda özüm bilərəm. Necə istəyirəm, evdə yaşayaram. Bildin, kimlə oturub dururam, özüm bilərəm. Elə belə deyinə deyinə tək qaldım da, sən də biraz səsinin tonunu aşağı sal. Bir avr elədim mən qonağın yanında. Ay Allah, mən bu qızla nə edəcəm? Bu qız məni öldürəcək, bu qız məni öldürəcək, mən bu uşaqla nə edəcəm? Bu vaxtı mənə niyə zəng eləmsən? Neçə dəfə demişəm sənə? Məcbur qaldım. Qız evə adam gətirib. Deyirəm, göndər getsin. Sözümü eşitmir. Bilmirəm, neyiniyim. Nə adam? Adam kimdir? Afaq oradadır. Nə olub Afaqı? Məsələ, ciddi bir şey var. Yox, Nərgiz. Bəs nə olub? Nərgiz, mən getməliyəm. Hara gedirsən? Nərgiz, xahiş edirəm. Evdəkiləri heç nə demə. Sonra danışarım, yaxşı? Getməliyəm. Cavid! Sən işitmədin mən, hə? Demədim, sənə göndər bunu getsin. Dedim, göndərmirəm də. Bir sözüm niyə 50 dəfə deyirsən, hə? Sən başqa işin gücün yoxdur, əl çək də məndən. Ufaq, söz işit. Atan gəlmiş, işitlər bunu getsin.